Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyayı vel mursalin vel akibetulil muttaqin vel avdvana illa zalimin Rabbi şrahli sadri ve yessirli emri vehlu lukdete min lisani yafkahu kavli emabad. Mühterem Müslümanlar, ilk öncesi selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz İmam Əhmədin Üsul-ü Sünnə adlı kitabının şərhi üzrə olacaq. Və sonuncu 22-ci dərsdə biz götürdük qiblə əhlindən heç bir kəsi əməlinə görə cənnətlik və ya cəhənnəmlik olduğuna şahidlik etmirik bölümünü. Bunu götürdük və indi deməli kitabın qaldığımız yerdən davam etdirəcəyi və biz gəldik, çatdıq, deməli Ər-rəcmu haqqun ələ mənzənə və qəd uxsən. Deməli evli olan kəsin kəsdən, yəni evli olan kəsdən hər hansı birinin zina etməsinin üzərinə rəcm haqdır. Yəni, əgər bir evli kişi və ya qadın, elə fərq etməz, hökmə inidir, zina edərsə, onların üzərinə rəcm edilməsi haqdır. Bax, bu bölümə gəldik, çatdıq, indi kitabın qaldığımız yerdən şərhinə davam edirik. Və bundan sonra müəllif, rahimahullah, İmam Əhməd, Əhl-i Sünnə vəl Cəmanın imamı İmam Əhməd Üsul-i Sünnə adlı kitabının kitabında deməli 7-ci səhifədə, burada məndə elə bir ki təbii ki nüsxələr bu kitab dəfələrlə nəşr olunmuşdur, yəni bəlkə də onlarla nəşri vardır dünya çapında, belə deyək. Ona görə mənim nəzdimdə olan nüsxədə 7-ci səhifədə ki İmam Əhmədin Üsul-ü Sünnə kitabıdır. Deyir ki müəllif bəs Vərrəcmu haqqun ələ mənzənə və qəd əhsənə idə i'tərəfə او قامت عليه بينه وقد رجم رسول الله صلى الله عليه وسلم وقد رجمت الائمه الراشدون. Müəllif deyir ki bəs evli olan, yəni nikahlı olan, evlənmiş olan kəslərdən kimsə hər hansı biri zina edərsə, onun üzərinə onun rəcm edilməsi haqdır. Əgər etiraf edər və ya üzərinə bəyan olunar. Yəni, bunu şərh edəcək nə deməkdir? Etiraf edər, məsələn, gəlib etiraf edər ki, məsələn, mən rəcm mən zina etmişəm və s. Nəuzu billah. Və ya birinci yəni, qayda etirafdır. İkinci, bunun təsbit olunması bəyanatlandır. Yəni, gəlib biriləri, məsələn, belə bir olayın, yəni zinanın olduğunu müşahidə etdiklərini, dörd şahidin gəlib bunu etməsi ilə təsbit edilir. Və bundan sonra müəllif deyir ki, bəs rəcim, Allah Rəsulü sallallahu aleyhi ve sellem rəcim etmişdir və həmçinin Raşidi, yəni Raşidi imamları bundan qəsd, yəni Raşidi xəlifələri də rəcm etmişlər. Bax, belə bir fikir qeyd etmişdir. Birincisi, ümumiyyətlə onu qeyd edim ki, bu məsələ, rəcm məsələsi, bu əqidə məsələsi deyil. Baxmayaraq ki, bu kitab bəllidir ki, əqidə mövzusundadır. Yəni, Üsul-ü Sünnə kitabı
əqidə kitabıdır. Necə ki, bunu bilirik. Lakin rəcim məsələsi və ya zinakarın rəcim edilməsi desək daha doğru olar, bu fikri məsələdir. Lakin nə səbəbdən İmam Əhməd və həmsinin daha geniş götürsə ümumiyyətlə yəni əqidə kitabları təsnif edən, əqidə kitabları yazan alimlər bəzi hallarda fikri məsələləri əqidə kitablarında qeyd etmişlər. Baxmayaraq ki, məsələ fikridir, lakin onu əqidə kitabında qeyd etmişlər. Nə səbəbdən? Bunun səbəbi ondan ibarətdir ki, yəni nə səbəbdən bunu ediblər alimlər və həmçinin nə səbəbdən edib bunu İmam Əhməd? Ona görə ki, həmin məsələni inkar edirdilər bəzi firqələr və məsələnin, yəni fikri məsələ olmasına baxmayaraq, əgər bir məsələ, yəni naslar ilə sabit olan bir məsələ ki, hansı ki dindəndir, yəni dindən olması məlumdur, inkar edilməsi mümkün deyil. O məsələ inkar edilirsə və ya rədd edilirsə, o artıq fikri məsələ olmaqdan çıxar və intiqal edər əqidə məsələsinə. Aydındır? Yəni, artıq məsələn, tutaq ki, bir hökum sabitdir. Misal üçün, zinakarın rəcm edilməsi. Elə, zinakarın rəcm edilməsi bu fikri məsələdir. Lakin, əgər və bunun dəlilləri sabitdir Quran və sünnə ilə, əgər bu inkar edilərsə, artıq bu fikri məsələ olmaqdan çıxar və etiqad məsələsinə, etiqad konusuna intiqal edər. Keçər yəni. Və etiqad məsələsinə keçdiyi üçün artıq onun inkar edilməsi küfür sayılır. Çünki naslarla, yəni Quran ayəsi və ya sünnə ilə hökmü sabit olan hər hansı bir hökmü, yəni fikri ola bilər, hər hansı bir əməli, fikri ola bilər, hədis ola bilər, tarix ola bilər və s. O inkar edildiyi zaman ki, ümmətin alimləri ixtilaf etməyiblər, yəni o hədisdə və ya o ayədə, misal üçün təfsirində ola bilər. Elə? İxtilaf yoxdur. Rəbbani alimlər arasında. O zaman məsələ intiqal edir, yəni məsələ artıq keçir etiqadi mövzuya, əqidə mövzusuna. Və bu səbəbdən də bəzi alimlər, bəzi əqidə kitablarında zaman-zaman fikri məsələləri hətta qeyd ediblər. Və səbəbi nədir? Çünki həmin məsələlər inkar edilirdi. Məsələn, İmam Əhməd, bax, şərh etdiyimiz kitabın bu yerində, şərh etdiyimiz yerində rəcm məsələsini gətirir. Zinakarın, evli zinakarın rəcm edilməsi məsələsini ki, halbuki rəcm, yəni zinakarın rəcm edilməsi bu əqidə konusu deyil, yəni əqidə mövzusu deyil. Həmçinin məsələn, misal olaraq gətirmək olar, məşhur olaraq, deməli, İmam Ət-Tahavinin elə Əqidətü Tahaviyyə kitabında xüflərin üzərinə məhs etmək məsələsini qeyd edir. Yenə də xüflərin üzərinə məhs etmək bu əqidə mövzusu deyil. Əqidə deyil, bu fikdir. Fik olduğu üçün nədən əqidə kitabında gətirir? Ona görə ki, onu inkar edənlər var idi. Çünki bəzi məzhəblər və s. məsələn, rafizilər, məsələn, məhs etməyi qəbul etmirlər, iman etmirlər hətta. Bu səbəbdən də artıq, əgər belə bir hal vaqid isə, artıq məsələ, fikri məsələ olmaqdan çıxır və intiqal edir, keçir əqidə məsələsinə və inkar edilməsi küfürdür.
yani hatta fikri meselenin fikte veya hadis ilminde misal için hükmü ümmet alimleri tarafından kabul edilen, beyan olunan hüküm inkar edilirse bu artık fikir mesele, hadis meselesi olmaktan çıkar yani. Artık mesele intikal eder akide meselesine ve ona göre de onu inkar eden artık kafir olur. Veya kafir olabilir. Böyle deseyim daha doğru olar. Çünkü bunun da tabii ki prosedürü var. Hüccet kalkmalıdır vesaire. Şartlar götürülmelidir ve maniyeler kaldırılmalıdır ve hüccet kalkandan sonra artık tekfir edilmelidir. Ona göre de alimlerin, bakın muhtesel, alimlerin bazı fikir meseleleri akide kitaplarında qeyd etmelerinin sebebi bundan ibarətdir. Bu sebebdendir. Bundan sonra müəllif bunu qeyd edir və ki, yəni evli olan bir kəs zina etmiş olarsa onun rəcm edilməsi haqdır. Və ümumiyyətlə zinakarın rəcm edilməsi barədə dəlillər çoxdur. Dəlillər çoxdur. Və təbii ki, zina edənlər iki cürdür. Və ya iki qisimdir. Yəni, bir, evli olanlar, iki, evli olmayanlar, yəni subaylar və bikirlər, belə deyək, bakirələr. Elə, burada müəllif sadəcə ixtisar üçün yalnız evli olanları qeyd edir. Lakin evli olmayanların hükmü başqadır, yəni dəyişikdir, belə desək daha doğru olar. Niyə görə? Çünki orada hökm dəyişir. Artıq orada dəyişir və bu barədə varid olan hədis, deməli, bir çox hədislər vardır. İxtisar üçün yalnız bir hədisi qeyd edəcəyik. Ubadə ibn Samit'in hədisidir. Ubadə ibn Samit'in hədisində Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, yəni hədisi yenə də deyirəm, qıssa qeyd edirik. Orada deyir ki, Xuzu, Qara Nəbi sallallahu aleyhi ve sellem, Xuzu ənni qad cəalallahu ləhunnə səbilə. Əs-səyyibu bis-səyyib vəl bikru bil bikri. Əs-səyyibu cildu miyə summa rəcmun bil hicərə. Vəl bikru Celdu miye summa nefyu sene. Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, menden götürün. Yani şeriatı, dini veya dini ahkamları menden götürün. Allah subhanahu ta'ala artık Allahu ta'ala onlar için bir yol açmıştır. Ya yani onlar için yani zinakarlar için. Bir yol açmıştır, bir yol koymuştur. Evli olan evli ile bakire olan bakire ile eğer zina ederse evli olan yani onların cezası hadiste qeyd olunur. Evli olan 100 dənə şallaqlamaq yani 100 dənə şallaq cezası ve daşqalaq edilmesi, rəcm edilmesi. Yani birinci hüküm 100 dəfə şallaq vurulur. Ondan sonra ikinci hökm rəcm edilir, yəni daşqalaq edilir. Evli olmayan, yəni bakira qadın, bakira qız, belə deyək, və evli olmayan subay oğlan əgər zina edərsə, onun hökmü başqadır. Nə deyə hökmü? 100 dənə şallaq, necə hədisdə qeyd olunur, elə, və bir il sürgün. Yəni bir il həmin şəxs həmin məkanda yaşamaq haqqından məhrum edilir və sürgün edilir başqa məmləkətə. Ki məsələn get başqa yerdə qal, bir ildən sonra misal üçün dönə bilərsən. Bax belə bir hökm təyin edilir. Bu barədə rəvayət olunan hədis
hansı ki İmam Müslim rivayet etmiştir. Sahih kitabında 1690 sayılı rivayette. Həmçinin başka bir hadis hansı ki demeli İmam Nesai ve başkaları rivayet etmişler Osman İbni Affan'dan demiştir ki enne Osman qala semiyetu Resulullah sallallahu aleyhi ve sellem yakul la yahillu damu umriyyin muslimin illa bi ihtesselasin reculun zana ba'de ihsanihi fe aleyhi recmu au qatala amdan fe aleyhi l-qawdu au irtadda ba'de islamihi fe aleyhi l-qatlu. Osman ibn Affan'dan rivayet edilmiştir ki demiştir ki Allah Resulü sallallahu aleyhi ve sellem'den belə deyərkən eşitdim. Dedi ki bəs müsəlman bir kəsin, bir kişinin, yəni kişi burada misal olaraq götürülür ki, hökum ümumidir, qadına da aiddir. Müsəlman bir kişinin qanı halal olmaz, yalnız bu üçündən birini etməzsə, yəni bu üçündən birini etmiş olarsa, onun qanı halal olar. Evli olaraq zina edən kişi, zina edən kəs, onun rəcm edilməsi, yəni əgər belə bir hal varsa rəcm edilər və ya bilə-bilə bir şəxsi öldürər, bilə-bilə qəsdli şəkildə müəyyən bir şəxsi öldürər və ya İslamdan sonra, yəni İslamı qəbul etdikdən sonra və ya İslam'a girdikdən sonra irtidad edər. Yəni, mürtəd olar. Yəni, İslamdan çıxar. Onun da qətl edilməsi lazımdır. Onun da qətl edilməsi lazımdır. Bax, bu üç halda ki, bizim mövzumuz, yəni, obri iki dənəsini fayda üçün qeyd etdim. Lakin bizim əsas mövzumuz evli zinakarın rəcm edilməsi məsələsidir ki, burada Osman ibn Affan hədisində bu qeyd olunur və bu hədisi İmam Ən-Nəsai Sünən kitabında rivayət edir. 4057 sayılı rivayətdə həmçinin İmam Əhməd Əl-Müsnəd kitabında 1-ci cild 63-cü səhifədə rivayət etmişlər və bu kitabı şərh edən Əhməd Şakir, yəni Müsnəd kitabını təxriz edən daha doğrusu, Əhməd Şakir 452-ci rəvayətdə bu rəvayətin isnadının səhih olduğunu qeyd etmişdir. Demişdir ki, isnaduhu səhih, yəni isnadı səhihdir. Və bu babda, ümumiyyətlə, bu mövzuda hədislər çoxdur, lakin hamısını qeyd etmək imkan xaricindədir. Həmçinin Raşidi xəlifələrin zamanında ki, müəllif deməli gətirir. Bunu sonra qeyd edərik. İnşallah. Allahın izni ilə. Və dedi ki, daha doğrusu müəllif burada qeyd edir ki, deməli zinakarın təsbit edilməsinin yolu iki qism olaraq burada gətirir müəllif. Birincisi, əgər etiraf edərsə, birincisi, məsələn, zina edən şəxs elə gəlir özü etiraf edir qaziyə, qazinin nəzdində, yanında və ya başçının, yəni hökmdarın nəzdində. Birinci yolu bunun etiraf edilməsidir. İkincisi isə bəyanatlandır. Bəyanat, məsələn, gəlirlər, məsələn, 4 nəfər gəlir və deyir ki, məsələn, filan kəsi zina edərkən gördük, misal üçün və s. Və buna bənzər. Və birincisi barədə, yəni etiraf etməsi barədə, bu barədə hədislər var. Məsələn,
El-Gamidiyye deyilen veya Hadis-ül Gamidiyye deyilen uzun bir hadistir ki, hadiste demeli Aus kabilesinden bir kadın zina etmiş olur ve hamile kalmış olur. Zina etmiş olur ve hamile kalmış olur ve gelip itiraf edir Allah Resuluna. Allah Resulü sallallahu aleyhi ve selleme deyir ki, bəs məni təmizdə. Belə bir istəkdə bulunur və o da deyir ki, bəs Allaha istiğfar et, tövbə et və Allaha istiğfar et ki, Allah subhanahu aleyhi ve selleme səni belə deyir, təmizləsin. Və olayı anladır, deyir ki, bəs rəcm, dadısı, zina etmişəm və Allah Resulü ona, deməli, bir nəfərə tapşırır ki, bəs bu qadına deməli nəzarət et ki, nə zaman ki yükünü yerinə yükünü yerə qoyarsa, yəni uşağı doğurarsa, o zaman xəbər verərsən ki, bu qadını rəcm edilsin. Və vaxt vədə tamam olub bu qadın uşaq doğurduğu zaman həmin adam təyin Allah Resulunun təhkim etdiyi adam gəlib xəbər verir və xəbər verdiyi zaman, yəni mən hədisi müxtəsər belə deyək də danışıram, çünki hədis uzundur, elə, və gəlib xəbər verdiyi zaman Allah Resulu deyir ki, bəs bu deməli bu uşağın süd əmməsi məsələsi var. Bəs qoy anası o uşağı əmizdirsin, bəlli bir yaşa, bəlli bir müddətə gətirsin və ondan sonra rəcm edərik. Belə bir fikir dediyi zaman bir nəfər qalxır və deyir ki, bəs mən uşağın süd əmməsini belə deyə də təşkil edə bilərəm. Yəni, qadın var, hansı ki südü var, onu o uşağı əmizdirə bilər, belə deyək. Və belə olduğu zaman Allah Resulü xəbər, Allah Resulü sallallahu aleyhi ve sellem bəyan edir və xəbər verir ki, o qadın rəcm edilsin. O qadın rəcm edilsin. Və bu rəvayət, bu hədis səhih hədisdir. İmam Müslim rəvayət edir. Səhih kitabında 1695 sayılı rəvayətdə, həmçinin İmam Əbu Davud Sünən kitabında 4433 sayılı rəvayətdə, İmam Ən-Nəsəyi Sünənül Kubrada 7163 sayılı rəvayətdə rəvayət edilmişdir və hədis Əbu Bərzə radiyallahu anhudan, sahabə Əbu Bərzədən rəvayət edilmişdir ki, uzun hədisdə dediyim kimi, həmçinin Allah Rəsulunun zamanında Yahudi bir erkək, belə deyək, və bir qadın gəlirlər Allah Rəsulü sallallahu aleyhi ve sellemin yanına və zina etdiklərini etiraf edirlər. Etiraf edirlər və Allah Rəsulü onların rəcm edilməsinə hökm verir, belə deyək. Və ya rəcm edilməsini əmr edir. Ki, bu hədis də, yenə də deyirəm ki, ixtisar üçün deyirəm, yalnız mənbələrini, bu hədis də səhihdir və hədisi İmam Əl-Buxari səhih kitabında hədisi rəvayət edən Abdullah ibn Ömərdir, radiyallahu anhuma. İmam Əl-Buxari 3635 sayılı rəvayətdə, İmam Müslim səhih kitabında 1699 sayılı rəvayətdə, İmam Əbu Davud Sünən kitabında 4446 sayılı rəvayətdə və İmam Ət-Tirmizi Sünən kitabında 1436 sayılı rəvayətdə bu rəvayəti rəvayət etmişdir. Deməli, zinakarın təsbit edilməsinin birinci qaydası onun gəlib bunu etiraf etməsidir ilə təsbit edilir. İkinci yolu
veya ikinci kaydası beyanatlandı. Yani bu da ne demek? Bu da o demektir ki, misal üçün 4 nəfər gəlib məsələn filankəsin filankəs ilə zina etdiyinə şahid olduqlarını qeyd edirlər, bəyan edirlər. Və buna görə də hökm verilir və rəcm edilir həmin adam. Əgər zina edənlər evlidirsə. Əgər evli deyilsə, o zaman 100 dediyimiz kimi yuxarıda hədisdə qeyd etdiyimiz kimi 100 dəfə deməli 100 şallaq vurulur və 1 il sürgün edilir. Və 4 nəfərin şahidlik etməsi gərəkir. 4 nəfərin şahidlik etməsi gərəkir. Əgər 4-dən az olarsa hətta rəcm edilməz. Hətta 3 nəfər gəlib şahidlik edərsə və 4-cü olmazsa o hökm sabit olmuş sayılmaz və hətta Ömər ibn Xattab ikinci xəlifə radiyallahu anhu onun zamanında 3 nəfər gəlir, şahidlik edir və 4-cü onu inkar etdiyi zaman deməli xəlifə deməli Ömər ibn Xattab onların deməli şahidlik edənlərin o 3 nəfərin şallaqlanmasına belə deyək hökm verir. Hansı ki o hədis səhihdir, xəbər. Hansı ki İmam Əbdürrəzzaqın Əl-Müsənnəf kitabında 15549 və 15550 sayılı rəvayətlərdə qeyd olunur və İmam Əl-Beyhəqi Əs-Sünənül-Kubra adlı kitabda 10-cu cild 152-ci səhifədə bu rəvayət qeyd olunur. Ki, yəni, əgər 3 nəfər hətta şahid varsa, o hələ şeyin sabit olması deyil. Yəni, daha doğrusu, təsbit olunması sayılmaz. Hətta 4 şahid olmadıqca. Və bundan sonra müəllif nə deyir? Deyir ki, birinci nə deyir? Deyir ki, zina edən əgər evlidirsə, onun rəcm edilməsi haqdır. Və burada görüldüyü kimi birinci nə qeyd olunur? Yəni, zinakarın evli olması. Çünki zina edənin dediyimiz kimi iki halı var. Evli olan və evli olmayan. Evli olan 100 dənə şallaq vurulur və rəcm edilir. Evli olmayan 100 dənə şallaq vurulur və 1 il sürgün edilir. Ki, hökmlər evli olanla evli olmayan arasında fərqlidir. Və dediyimiz kimi, Allah Rəsulunun zamanında da zinakar, zina edənlər rəcm edilib, həmçinin raşidi xəlifələr, raşidi imamların zamanında da deməli, zinakarlar rəcm edilib və rəcm, dediyimiz kimi bir şeyi unutdum deməyə. Deməli, İmam Əhmədin bu kitabda bu məsələni, yəni fikri bir məsələni qeyd etməsinin əsas səbəblərindən biri, deməli, xaricilərin rəcm hökmünü inkar etmələri idi. Onlar bunu inkar edirlər və deyirlər ki, Quranda rəcm yoxdur. Ona görə də zinakarın rəcm edilməsi düzgün deyil. Bax, belə bir iddia ortaya atmışdılar xavaricilər, lakin bu batildir və bu səbəbdən də məhz İmam Əhməd bu məsələni, baxın, əqidə kitabında gətirir. Fikri bir məsələni, belə deyək, əqidə kitabında qeyd edir və bir şey də qeyd edim ki, bunu mən zaman-zaman deyirəm, ümumiyyətlə,
əqide kitabı yazanlar, yazan alimlər əsas yazdıqla, yəni kitab bu babda əqidə mövzusunda kitab yazmaqdan məqsədləri birincisi sələfin əqidəsini bəyan etməkdirsə, ikincisi sələfin əqidəsinə müxalif olanların batil iddialarını rədd etməkdir. Və burada məhz İmam Əhməd bu məsələni, yəni rəcm məsələsini əqidə kitabında qeyd etməsinin əsas səbəblərindən biri ümumiyyətlə rəcmin ispat edilməsidir. Birinci hökm olaraq, ikinci hökm olaraq da məhz xavaricilərin və ya bu hökmü inkar edən başqa məzhəblərin batil iddialarının rədd edilməsidir. Bax, burada qalırıq Allahın izni ilə və gələn dəstə biz gəldik, deməli, çatdıq, deməli, ən-nifaqu və intiqasu sahabə. Yəni, nifaq və sahabələrin pislənməsi və ya sahabələrə dil uzadılması mövzusuna ki, gələn dərsdə inşallah Allahın izni ilə o bu mövzunu götürəcək və sonda uca Rəbbimiz Allah'a həmd sənay edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuh.